səh sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən avqustun 21-i saat 23:40-dan etibarən avqustun 22-si saat 00:40-a qədər Ağdam rayonunun Muğanlı, Xocalı rayonunun Sığınaq və Xocavənd rayonunun Tağavard yaşayış məntəqələri istiqamətində yerləşən ordumuzun mövqeləri atıcı silahlardan fasilələrlə atəşə tutulub. Cavab atəşi ilə qarşıtərəf susdurulub. Ordumuzun şəxsi heyət arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin Nəzarət altındadır.